Salam. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin riyaziyyat müəllimi İsmailova Qutayəm. Bu gün sizlerle 13 mart 2021-ci il tarixdə keçirilən sınavın izahlı həllinə baxacağıq. Gəlin köçə 1 nömrəli tapşırıqla başlayaq. 8 vurulsun 32 hasilini hesablamaq üçün 2 əsaslı qüvvətdən istifadə edin deyir. Bunun üçün 8-in 2 əsasdan 3 və 32-nin də 2 əsasdan 5 olduğunu bilirəm və vuranda da üslər toplandığı üçün 2-nin üstü 3+5 yazıram və 3-ün də üstünə 5 gəldə 8 eləyir. Cavabımız A variantı. 2 nömrəli misalda da yenə eyni qaydayla eləyirik. Əgər mötərizə varsa vurma və vurmadırsa üstə gəlmədən istifadə edəcəyik. Buna görə a-nı 5 12-yə vururam, a-nın üstü 60. 8-i 7-yə vururam, a-nın üstü 56 və a-nı üstü 16-nı 8-ə vururam, eləyir a-n üstü 128 bölmüş a-nın üstü 20 bərabərdir 256 və vurma olanda üslər toplandığı üçün a-nın üstü 116 və bölmə olanda da üslər çıxılır, 128-sə 20 çıxanda 108 və bərabər olur e, 2-nin 256-nı da 2-nin üstü 8 olduğunu bildiyimiz üçün 256-nı 2-nin üstü 8 şəklində yazıram E, və burada da bölmə işarəsi, yəni kəsr bölmə işarəsi ilə olduğu üçün 116-dan 108 çıxanda qalacaq a-nın üstü 8 və a üstü 8 e 2 üstü 8-ə bərabər olduğu üçün deyəcəm ki, a a-dır, yəni əsas a-dır, a əsas e, da 2-dir e, və bu ödənilmiş olacaq. İstəyirsiniz mən sizə bir dəfə bunu yazılı halda da göstərim, tam aydın olsun. Məsələn, burada a-nın üstü 8 aldıq. 2 üstü 8-ə bərabər oldu. Və burdan da avtomatikalığımızın 2 olduğunu tapdıq. A variantı bu qədər sadə bir həll oldu. Növbəti çalışmanın həllinə keçid eləyək. Burda bu nömrəli tapşırmada da bizə çoxhədlinin dərəcəsini tapmaq tələb edilir. Burada diqqətinizə çatdırmaq istədiyim 2 dənə çoxhədli var ki, biri minus 1-i plusdur, bir-birinə bərabərdir. Yəni bunlar gedəcəklər, sıfıra bərabər olacaqlar. Və ondan sonra ən böyük bir çoxhədlinin dərəcəsi ən böyük bir ədlinin dərəcəsinə bərabər olduğu üçün ən böyük a p-nin kub olduğu üçün dərəcəmizi biz 3 götürəcəyik. Bu da bu qədər sadə bir həll oldu. Növbəti tapşırmanın həllinə baxaq. Verilmiş ifadələrin çoxhəddi şəklində yazılması tələb olunur bizə. Biz bu açılışı ABC açılışını 100 + 10B + C şəklində yazırıq və AB açılışını çıxılsın 10A - 5 şəklində yazırıq və sadələşdirmə aparanda 90A + 9B + C alarık ki, bu da C variantı eləyər. Çox sadə bir həll oldu. Növbətinə keçək. Çoxaddəlin yenə sadələşdirməyi tələb olunur. Burada bir qaydanı diqqətinizə çatdırmaq istəyirəm ki, əgər mötərizənin qarşısında heç bir işarə yoxdusa, yəni müsbətdirsə, mötərizədə olduğu kimi çıxacaq. Burada da müsbət olduğu üçün mötərizədə olduğu kimi çıxıb, amma əgər qarşısında mənfi işarəsi varsa, onda mötərizədəki işarələr tam əksinə dəyişəcək. Yəni noru dildə desəm, -2a-ya vuran da -2a eləyəcək mənfinin mənfi b-yə vuranda müsbət b eləyəcək və mənfin müsbət 7-yə vuranda mənfi 7-ci eləyəcək və burdan da sadələşdirmə aparsaq alarıq ki 5a-sın b-sın 11 cavab bu qədər sadə oldu. 6 nömrəlinin həlli də müxtəsər vurma düsturlarına əsaslanır. Biz burada bir də nə xatırlamalı olduğumuz gərəkən şey 64-ün 4-ün kubuna bərabər olmasıdır. Və kub düsturu da artıq e, bilirəm. E, o kub düsturunu əsasən açsam, yəni a + b-nin kubu, ümumiyyətlə kubu bərabərdir a-nın, deməli a-nın kubu + 3a-nın kvadratı b + 3ab-nin kvadratı üstəgəlsin 16 olduğuna görə ə, rahatlıqla eləyə bilərəm. Amma burada isə a-nın kubu - b-nin kubu düsturundan istifadə eləyəcəm. Onun da açılışını sizin üçün yazacağam. a x - b a-nın kvadratı / sin ab /+ b-nin kvadratı bu da bərabərdir a-nın kubu - b-nin kubuna bu qayda ilə açsaq cavabımız olacaq a / 3 * zn-n-nin kvadratı / 18 a / 93 b variantı bu qədər sadə bir həll oldu növbəti çalışmanın həllinə baxaq Burda da mötərizə ortaq vuruğu mötərizə xaricinə çıxardıram və bunların hamısında olan bir ortaq vuruq var. 3 üs 12. 3 üs 12 dərəcədən qüvvət neçə çıxardanda burda 1, burada isə 14-dən 12-si gedəndə 3 üs kvadratı qalacaq. Burda da 12-ni çıxarsam 1, 14-dən 12-si çıxanda 2-si qalır. 15-dən də 12-si çıxanda 3-ü qalır və burda da sadələşdirmə aparsam 37-nin üsü 10 olur. Bu qədər sadə bir həll oldu yenidən. X parametrinin e, qiymətini təyin edin deyir. Biz bilirik ki, burada e, iki paralel düz xəttin bir düz xəttlə kəsişməsindən alınan bucaqlardır və burada 6x - 32-nin 4x + 72-yə cəminin 180-ə bərabər olduğunu bilirəm. Və 6x + 4x = 10x, 72-dən 32 çıxanda 40 bərabərdir 80 və mötərizədən bu bir tərəfə keçəndə 180-dən 40 çıxıb 140 alırıq. Onu da ona böləndə 14. X məculu tapmaq tələb olunurdu. Onda A variantı oldu. O qədər sadə bir həll oldu. Burada da yenə müxtəzər vurma düsturlarından birinə istifadə edirəm. A-nın kvadratı çıxılsın B-nin kvadratı bərabərdir A-B və A+B. Bu qayda ilə açsam 60-ı çıxılsın 53 vurulsun 60+53 və 10 vurulsun 116 bərabərdir 1160 eləyəcək. Bu da çox rahatlıqla həll olundu. Növbəti misalə keçək. Burada da müxtəzər vurma düsturundan istifadə edəcəm. a + b-nin kubu bərabər da + c-nin kubu + 3ac²b + 3ab-nin kvadratı * b-nin kubu. Atsaq 1-incinin kubu üstərsəm 27a-nın kubu * 1 vurulsun b-nin 6-cı dərəcə qüvvəti üstə gəlsin. 27 * 5 3-ə vursam 27a^5b^6+9a^7b^6+a-nın 9-cu dərəcəli qüvvəti b-nin 6-cı dərəcəli qüvvəti olacaq. Cavab D variantı. Bu da çox rahatlıqla həll olundu. 11 nömrəli məsələdə yenə müxtəsər vurma düsturudu, eyni müxtəsər vurma düsturudu. Demək ki, a-nın bu ifadə a-nın kubuna bərabərdir. Biz də də elə a-nı istəyir və de, tapmalıyıq ki, x-in hansı ədədin kubu 8 a-nın üstü 9-un özündən qüvvətinə bərabər ola bilər? Bilirəm ki, 2-nin kubu 8 eləyir. Ona görə 2-ni götürdüm və a-nın 3-üncüsə kubunun kubu da a-nın üstü 9-dan qüvvət eləyir, o da eləyir. A variantı oldu bu qədər sadə. 12 nömrəli işdə də e, yenə a-nın kvadratı - b-nin kvadratı bərabərdir a - b, a + b-nin açılsı şəklində yazırıq. Sadələşdirmə aparsam 50 * 84 / 6 * 660 = 80 / 35 alıram. Bu da bu qədər sadə bir həll oldu. 13 nömrəli məsələnin həllinə də gəlin birlikdə baxaq. Bunun üçün ortaq məxrəc götürürəm, 15 götürürəm. 3-ü 5-ə e, çıxsın, 4-ə vurdum və 5-i də 2-çıxsın 7x-ə vurdum və sadələşdirmə aparaq. Olacaq 15x - 12 + gəlinsin 10 - 35x Bölünmüş 15 = x - 3 Ki ve burada da sadeleştirme yaparsak menfi 20 x çıkılsın 2 bölünmüş 15 beraber de 2 x 3 bunu da e, muhtesef, daha doğrusu tənasib yoluyla yani çaram çarpaz vurmaqla həll eləsək onda cevabımızı almış olarak yani mənfi 40 x çıkılsın 4 Bərabər də 15 ikiz. Çıxılsın 45. Və sadələşdirmə aparsam mənfi 55 ikiz. Bərabər olar 41. Mənfi 41-ə. E, X də e bərabər olar 55-də 41-ə. E. A variantı oldu. Bu da bu qədər rahatlıqla həll olundu. Növbəti çalışmanı halına baxaq. Yenə kəsrlərin bölməsində aiddə birinci kəsr olduğu kimi qalır və ikinci bölmədirsə tərsinə çevrilməlidir və mən mənfi işarəsini qarşıya yazıram ki, bizə rahat olsun. 32 yuxarıda, alt aşağıda, ixtisar aparsaq 4 2 və cavabımız -2 alındı bu qədər sadə bir həll oldu. Nihayət 15 nömrəli e, tapşırığın həllinə baxacağıq. Ə e, birinci olaraq mötərizənin içini həll etməliyəm. Yəni A-nın B-nin birləşməsini tapsam A-nın B-nin birləşməsi A A-nın e qiymətlərini yazıram əvvəlcə soru birləşdirəndə ikisini birləşdiririk. B var artıq yazmışam. D və Z-i də əlavə eləsəm birləşməni alaram. Və ə, bu B fərq A birləşməsi o deməkdir ki, B-nin A ilə B-nin birləşməsində A-nın C-nin birləşməsində olmayan Üzr istəyirəm, mən burada səhv yazmışam. A-nın C-nin birləşməsi lazım idi bizə. A-nın C-nin birləşməsi ABS-ni yenə olduğu kimi yazıram və bu ifadələri yerinə yazıram. K A-nonsuz da yazmışıq. 2 dəfə yazmağımıza ehtiyac yoxdur və D. Və ə, bu ifadə B-nin A-nı C-nin birləşməsində olmayan qiymətlərinə nəzər tutur. Mən B-ni bilirəm. B var, D var. Bir dənə olmayan ifadə Z-dir. O da olur A variantı. Bu qədər sadə. Ə ümid eləyirəm izahlar köməyinizə yetər. Sınaq imtahanlarında hamınıza uğurlar arzulayıram. Ümid eləyirəm ki, ürəyiniz istədiyiniz nəticəni əldə eləmisiniz. Gələcək sınaq imtahanlarında sizə uğurlar arzulayıram. Mən Dost, Dost Akademi Tədris və Təlim Mərkəzinin riyaziyyat müəllimi İsmailova Qatayisiz. Sizə həyatda və sınaqlarda uğurlar arzulayır. Sağ ol.